İsrailə ezam olunan əməkdaşımız Kamil Eldaroğlu qəzaya yaxın bölgədən Ziratdan son vəziyyəti bizə çatdıracaq. Last TV Xəbər komandası yaxın şərqdə ən qaynar nöqtədən ən son məlumatları təqdim edir. Hazırda olduğumuz ərazi Qəza zolağına təxminən bir neçə kilometr məsafədə yerləşir və hazırda Qəza zolağında şiddətli döyüşlər davam edir. Həmas qruplaşması ilə İsrail ordusu arasında. Bu arada indi mən operatorum Çingizdən xahiş edəcəm. Bizə burada bir neçə məqam var, onu göstərsin. Gördüyünüz kimi bu ərazidə artıq İsrail polisi tərəfindən, hərbiçiləri tərəfindən blokpostlar quraşdırılıb və burada bir ağ nəqliyyat vasitəsi var ki, o da oktyabr ayının 7-sində Həmas silahlı qruplaşmaları bu əraziyə hücum etdiyi zaman burada mülkü vətəndaşlara məxsus avtomobilləri bu cür silahlarla gülləbaran eləyiblər. Hazırda ərazidə əskərlərin də hərəkətini biz müşahidə edirik. İsrail ordusu qəza istiqamətinə durmadan silah sursat taşıyır. Eyni zamanda ərazidə möhkəmlənmə mövqelərini həyata keçirir. Biz isə biraz daha qarşıya keçəcəyik. Çünki bu ərazidən bizim içəri keçməyimizə imkan verilmir və bildirilir ki, o ərazilər çox təhlükəlidir və o əraziyə getmək olduqca həyatımız üçün riskli anlar yaşaya bilərik. Məhz bu səbəbdən həmin ərazilərə keçidimizə icazə verilmir. Gördüyünüz kimi Sidirot ərazidir. Bura əslində İsrailin ərazisidir və buradan bir neçə kilometr məsafədə bura hazırda döyüşlərin intensiv getdiyi Qəza zolağına ən yaxın məsafədir. Burada isə siz dünyanın bir sıra aparıcı media qurumlarının nümayəndələrini görürsünüz. Burada həm qardaş ölkə Türkiyədən beynəlxalq jurnalistləri fəaliyyət göstərir, eyni zamanda akreditə olunmuş digər jurnalistlər bu ərazidə fəaliyyət göstərirlər. Biz isə biraz qarşı tərəfə keçəcəyik. Orası digər ikinci keçiddir. Çingiz, gəl zəhmət olmasa. Həmin keçiddə məhz İsrail polisi tərəfindən və hərbiçiləri tərəfindən o yolda bağlanıb və o yoldan qəza istiqamətinə girişə icazə verilmir. Və bir məqama toxunum ki, gün ərzində ASTV Xəbər komandası olaraq biz Aşkelon şəhərində Qüdsdə olduq və müşahidələrimiz zamanı orada baş verən ən son məlumatları izləyicilərimizə təqdim edə bildik. Və Aşkelonda olduğumuz zaman durmadan təxminən 6-7 dəfə hava həyəcanından xəbərdarlıq siqnalı verildi və dərhal ərazidə olan insanlar sığınacaqlara yerləşdirildi. Hazırda İsrail polisi var burada, hərbiçiləri burada dayanıblar. Bu ərazidən Qəza istiqamətinə gedişə ümumiyyətlə icazə verilmir. Digər bir məqam isə ondan ibarətdir ki, gün ərzində İsrailin həm Sidirot ərazisi, həm Aşdod, Aşkelon, eyni zamanda digər tələbbə belə aviya zərbələr, raket zərbələri, ağır artilleriyadan mərmilər həmas durmadan yağdırmağa çalışır və hazırda bizim olduğumuz bu nöqtə, bir daha vurğulayıram, Qəza xəttinə ən yaxın nöqtədir. Yəni, buradan təxminən bir neçə kilometr məsafədə artıq intensiv və qızğın döyüşlərin getdiyi ərazidir. Bu arada artıq Qəza zolağı tamamən blokada vəziyyətinə gətirilib. Bu isə o deməkdir ki, ərazidə insanlar, mülki insanlar ümumiyyətlə bir sıra problemlərlə üzləşirlər. Hansı ki, onların artıq bütün tədarükləri bitmək üzrədir. Və ASTV Xəbər komandası olaraq biz sizə Qəza zolağından, yaxın şərqdən, ən qaynar nöqtədən ən son məlumatları təqdim etməyə çalışdıq.